Hər vaxtınız xeyir, əziz futbol sevərlər. Siz Bedu TV-nin efirində yeni layihəmiz olan Extra Time verişinə baxırsınız. Layihəmizin məqsədi ölkədə idmana və futbola olan marağı daha da artırmaq, sizləri futbol dünyasında olan yeniliklərdən xəbərdar etməkdir. Verişin aparıcısı mən Ziya Muharrem. Qonağım isə tanınmış idman şəxsçisi, bir çox idman layihələrinin müəllifi və aparıcısı və jurnalistika fakültəmizin də məzunu olan Tural Məmmətlidir. Xoş gördük, Tural bəy. Xoş gördük, Ziya. Mənə də çox xoş oldu bu dəvət. Düzdür, iş qrafikindən bəzən çətinliklərimiz olur, amma bizim üçün doğma fakültənin efirinə gəlmək və belə bir studiyanı görmək çox sevindiricidir. Doğrudur, ilk addımlarımdan 15 il keçir bu fakültəyə, amma yəni indi gələndə həmin o doğmalığı, apavanı hiss edirəm. Dəvətə görə təşəkkürlər. Biz sizə təşəkkür edirik ki, dəvətimizi qəbul edib bura gəldiniz. Bugün dünyada və ölkədə baş verən ən maraqlı futbol hadisələrindən danışacağıq. O cümlədən Mundial, hansı ki, qarşıdan 2002 Qətər Dünya Çempionatı gəlir. Bundan başqa Qarabağ Futbol Klubunun beynəlxalq arenalarda olan çıxışlarından danışacağıq. Daha sonra milli komandamızın performanslarından, o cümlədən milli oyuncularımızın performanslarından danışacağıq və bu kimi futbol dünyasında olan yeniliklərdən söhbət açacağıq. İstəyərdim elə mundialdan başlayaq. Sənin yaddaşında elə bir mundial var ki, dərin iz salıb. Yəni, indiyə qədər hansı mundiallara baxımsan ki, yaddaşında dərin kök sala bilir? Mundiallara ilk olaraq 1998-ci ilə baxmışam. Ümumiyyətlə, ilk canlı futbol olaraq izlədiyim Braziliya-Şotlandiya görüşü olub. Açılış maçı idi, 2-1 hesabıyla yekunlaşmışdı. Mənim 8 yaşım var idi onda, yəni çox xatirimdə qalıb nədənsə və həmin dünya çempionatını sona qədər izləmişəm. Bütün oyunlarını izləmişəm 98-ci ilin yaddaşımda da qalıb. Daha sonra əlbəttə ki 2002 dünya çempionatı da Türkiyə seçməsində uğurlarına görə çox maraqlı idi. Yəni bütün mundialları izləmişəm, amma şərh etməyə gəlincə 2014-cü ildə nəzər alsaq ki, mən 2013-cü ildən fəaliyyət göstərirəm bu sahədə. 2014-2018 dünya çempionatlarında yəni fəaliyyətim olub şəxsi kimi. Çox təəssüf ki, bu dəfə şəxsi kimi alınmadı bəzi səbəblərə görə, amma maraqla gözləyirik, yəni izləyəcəyik. Səhv eləmirəmsə, Almanya-Braziliya oyunu idi final görüşü. 2002-ci ildə. 2014-cü ilin, 2014-cü ilin dünya çempionatının ümumiyyətlə ən yadda qalan məqamlarından biri Almaniyanın, yəqin Braziliyanın 7-0 məğlub etməsi nəzərdə tutursan, o play-off mərhələsində elə bir şey qarşılaşma olmuşdu. Heç kim gözləmirdi. Heç kim gözləmirdi, bəli, böyük hesablı qələbədir. O da yadda qalan məqamlardan da, amma Almanya Braziliya finalına gələcək 2002-ci il finalında o Ronaldo'nun dublu sayəsində Braziliya qələbə qazanmışdı. Yəni, əlbəttə ki, hamısı yadda qalan. Dünya çempionatı bir futbol sevər üçün bayramdır. İndi də 2022 Qətər Dünya Çempionatı gəlir qarşıdan. Bu çempionatda favori komandalar sizə hansılardır? Çox çətindir bunu söyləmək, çünki əslində bir maraqlı məqam var ki, artıq bu illərdir, bu tilsim xoşa gəlməz bir ənənə davam edir. Dünya çempionu olan komanda növbəti il qrupda qalır. Fransa komandası son dünya çempionudur və Fransada bəzi problemlər var, zədəli futbolçular olsun, başqa məqamlar olsun. Çoxları bildirir ki, görəsən bu ənənə davam edəcək ya yox, hər kəs Fransanın qrupdan çıxıb-çıxmayacağını gözləyir. Argentinanı favorit göstərənlər kifayət qədərdir. Komanda nəhayət ki, ön xəttin güclü olmasını, arxa xəttin də həmin belə deyim ki, hücum xətti ilə balanslaşdırılması prosesini nəhayət ki, gətirə bilib, haradasa normal bir komanda yarada bilib Skaloniya, amma yəni, favorit sözünü işlətmək bir qədər çətin olar. Mən Braziliyanı favorit görürəm, yəni Almaniyadan sürpriz gözləyirəm ki, çoxları Almaniyanın dünya çempionatında bəli, irəli gedəcəyini gözləyirəm. Hətta mən yarın final komandaları kimi Braziliya və Almaniyanı görürəm. Amma şəxsən mən özüm İngiltərəyə azar keçdiyirəcəm, bilmirəm nə dərəcədə onların bu dəfə oyunu alınacaq ya yox, son Avropa çempionatında finala qədər gəlmişdilər. Amma istərdim ki, yəni bir dramatik cəhətdən dünya çempionatına yanaşsaq, Portuqaliya və Argentina finalını çox görmək istərdim ki, Ronaldo ilə Messi. Çünki ola bilsin ki, onların da son oyunu ola bilsin, son dünya çempionatı. Milli komandada çox güman artıq son oyunları olacaq. Bu son dünya çempionatları olması dəqiqdir. Yəni, Messi də 39 yaşında inanmıram ki, dünya çempionatında oynasın. Düzü Messi bu arada açıqlamasını verib ki, yəni mənim son bunun yanında, amma Ronaldo yenə də öz egosunu saxlayır, o barədə açıqlama verməyib, deyib ki, yəni son ola bilsin, mundialım olmasın. Ronaldo, yəni nəzərə alsaq ki, Ronaldo'nun hazırda 37 yaş var və 41 yaşında onun Portuqaliya millisinə lazım olacağını mən düşünmürəm. İndi hazır ki, vəziyyətdə United belə Ronaldo'nu istəmirsə, yəni milli komandaya
4 il sonra mundialda 41 yaşında Ronaldo lazım olacağını, ümumiyyətlə həmin vaxta qədər futbol davam etdirəcəyini zənnetmirəm. Siz ümumiyyətlə Manchester United'da Ronaldo'nun hazır ki oyunu görür ki alınlar. Baxmayaraq ki bir müddət əvvəl Messi'de də PSG'ye transfer olanda oyunu alınmırdı. Amma görür ki indi son vaxtlar həm qolları ilə, həm asistləri ilə özünü göstərməyə bacarır. Ronaldo da niyə alınmır yani son vaxtlar? Messi'nin oyunun alınmamasını mən Messi ilə əlaqələndirməzdim. Çünki Paris Saint-Germain ulduzlar toplusudur və Messi La Masia'da yetişen, Barcelona məktəbi görən, hər zaman Barcelona'da nəfəs alan oynayan bir futbolçu olub. Onun üçün mühit dəyişmək bir qədər fərqliydi, adaptasiya üçün vaxt lazım idi. Bu cəhətdən onu anlamaq olar. Amma Cristiano Ronaldo bir çox klub dəyişib. Yəni biz bilirik ki, onun yolu United'dan əvvəl keçmişdi. Orada məşhurlaşmışdı, orada kəşf olunmuşdu. Daha sonra yenidən qayıtmışdı. Yəni Ronaldo'nun oyununun alınmamasının əsas səbəblərindən biri sadəcə mən düşünürəm ki, yaşla bağlıdır. Özü də bunu bir müsahibəsində etiraf etmişdi ki, artıq elə bir yaşdayam ki, məndən gözləntilərin qarşılığını verə bilmirəm. Məlumdur ki, Ronaldo pis çıxış etmir. İndinin özündə də normal səviyyədə oyunu nümayiş etdirir. Amma Ronaldo'nu biz elə sehirbazlıqlarını görmüşük ki, o qədər gözləntilərimiz var ki, Ronaldo oyuna çıxıb qol vurmayanda ya hansısa bir məqamda topu itirəndə artıq hər kəs bildirir ki, Ronaldo'nun oyunu alınmır. Yəni, bunu da anlayışla qarşılamaq olardı. Sadəcə mən düşünürəm ki, Ronaldo sırf oynamaq üçün bu qədər özünü həlak etməməli. Yəni elə bir yaşdır ki, normal qəbullanmalıdır ki, məşqçinin qərarına hörmətlə yanaşmalıdır və mən düşünürəm ki, bu yaşda belə öz professionallığını qorumalıdır. Şəxsən mən onun son müsahibəsini bir qədər əsəblə verdiyini düşünürəm. Bəlkə də özü də daha sonra anlayıb ki, bu qədər danışmağa ehtiyac yox idi. Əslində qınamaq da olmur, çünki adam barışa bilmir o qədər böyük futbol həyatı olsun. Birdən-birə biz baxırıq ki, çöküş oldu da. Hamı istəyir ki, son oyunların daha yaxşı həyata keçirilsin. İstədim mundiala qayıdaq. Dünya çempionatlarında mənim çox böyük arzumdur ki, ümumiyyətlə, türk komandaları, o cümlədən türk olsun, həm bizim millimiz olsun. Nəyə görə, məsələn, baxırıq ki, İran millisi ardıcıl olaraq dünya çempionatlarında vəsiyyə qazana bilir. Amma Türkiyənin güclü bir heyət olmasına baxmayaraq, onlarda bu alınmır. Yəni, bunun çox sadə bir cavabı var, açıqlaması var. İran millisi Asiya tərəfdən dünya çempionatına qatılmaq üçün təsnifat oynayır. Orada komandaların gücü nisbətən zəifdir, amma Türkiyə Avropa qitəsindən mübarizə aparır ki, təsnifat mərhələsində burada da dünyanın ən gücləri onun qarşısına çıxır. Yəni mən əminəm ki, Türkiyə Asiyada mübarizə aparsaydı, İrandan qat-qat daha güclü, rahat şəkildə dünya çempionatına vəsiqə qazanardı. Amma biz görmüşük ki, Türkiyənin də Avropa nəhəqlərini yəni elə məğlub eləyib ki, olur, əlbəttə, yəni olur. Biz bilirik ki, o bu gücə qadirdir. Həmin dövrlərdə olub, amma sadəcə Türkiyədə bir gəncləşdirmə siyasəti oldu ki, mən şəxsən onu çox təəssüf edirəm ki, həmin vaxt Şenol Günəşin dövrünə düşdü. Sadəcə həmin komanda daha müasir cərəyanın üzvünə düşsəydi, həmin heyət məsələn Okan Buruk, Sərgən Yalçın kimi məşqçilərin əlinə düşsəydi həmin Türkiyə millisi, mən düşünürəm ki, son Avropa çempionatında həmin bu fiyasko yaşanmayacaqdı. Sadəcə Şenol Günəş, Fatih Terim, bu tipli məşqçilərin yəni hazırda futbol fəlsəfəsi o qədər də effektiv deyil. Biz bunu dəfələrlə artıq şahidi oluruq. Düzdür, Beşiktaş yerdən Şenol Günəşi gətirib mövzudan kənara çıxsaq da, amma yəni mən bu artıq fikirlə düşünürəm ki, bir qədər sağollaşmaq lazımdır. Türkiyə millisində hazırda çox böyük dəyişikliklər gedir. Futbol Federasiyasında məsələlərin əksəriyyətini Hamid Altıntop həll edir. O da dünya tarixində Türkiyəli futbolçu arasında ən zəngin kariyeraya malik insanlardan biridir və Kuntz'u gətirməklə mən düşünürəm ki, çox düzgün addım atıb və gəncləşdirmə siyasəti aparılırsa Türkiyə millisində, gənc futbolçular Avropa nəhəng klublarında oynayırlarsa, bunu bir sistematik şəkildə davam etdirmək lazımdır. Bu dəfə alınmadı. Türkiyənin əslində bəxti də gətirmədi. Portuqaliyalı düşmüşdü, yəni playoff mərhələsində və daha əvvələ qayıtsaq, Şenol Günəşin səhvləri nəticəsində Latviya ilə oyunda, Montenegro ilə oyunda mənasız yerə itirilən xallara görə Türkiyə qrup lideri ola bilmədi. Əslində qrup lideri olub, dünya çempionatında vəsiqə qazansaydı biz hazırda yəni Türkiyə millisinin məhz mundialdakı çıxışından danışacağıq. Millimizin oyunlarını nəzərə salmaq istəyirəm ki, son vaxtlarda Azərbaycan millisinin son 4 oyununda artıq qələbə çalıb. Bu oyunlar Azərbaycan-Belorusiya 2-0, Slovakiya-Azərbaycan 1-2, Azərbaycan-Qazaxıstan 3-0 və Moldova-Azərbaycan görüşləri 1-2 millimizin qələbəsi ilə baş çatdı. Debiozinin sizcə artıq millini, belə deyim, stabil komanda kimi formalaşdırmağa başlayıb, yoxsa...
Yox, mən bu fikirlə razı deyiləm. Çünki Azərbaycanın milli komandamızın rəqibləri o qədər də güclü rəqiblər deyildi ki, biz bu qələbəni Azərbaycan futbolunda bir dəyişikli, bir inkişaf kimi qiymətləndirək. Sadəcə klubların səviyyəsinin müəyyən qədər artması, Debiazin əlinə düşən materialın keyfiyyətinin artması ilə nəticələnib. Yəni, biz bilirik ki, milli komandaya çox yeni, yaxşı, gənc oyuncular cəlb olunur. Milli çempionatda özünü əla göstərən və sözsüz ki, milli komandanın uğurunun əsas səbəblərindən biri birbaşa Qarabağın uğurlarıdır. Qarabağın heyətində olan aparıcı futbolçular milli komandaya da çox böyük təsir edirlər və artıq çempionatda müəyyən qədər rəqabət də artır. Bu da düşünürüm ki, maliyyə ilə bağlıdır. Məsələn, Sabah klubuna ötən illərlə müqayisədə bu il daha çox maliyyə ayrıldı, daha yaxşı transferlər edildi, daha təcrübəli və enerjili bir məşqçi gətirildi ki, Murad Musayev düz ötən ildən işləyir, amma bu mövsüm artıq hədəflər dəyişmişdir və biz Sabahın uğurlarını görürük göz qabağındadır. Milli komandada hər hansı bir inkişafdan düşünürəm ki, danışmağa hələ tezdir. Biz bu 4 qələbə ilə düşünməməliyik ki, komandamız artıq inkişaf edir. İnkişaf o vaxt olacaq ki, biz seçən mərhələdə normal bir pillərini tuta bilək, güclü komandara qarşı mübarizə apara bilək. Azərbaycan əvvəllər, yəni biz bilirik ki, çıxıllarda elə güclü komandalarla sürpriz nəticələr qazanırdı, amma onda heç nə bu qədər maliyyə var idi, nə bu qədər şərait var idi. Amma bu qədər diqqətin ayrıldığı bir vaxtda, əgər o diqqət ayrılır əlbəttə ki, mən dərinliklərini bilmirəm, milli komandamızın belə bir vəziyyətdə olması ümumiyyətlə məqsədə uyğun saymıram. Çünki daha artığını etməliyik, artıq vaxtıdır. Yəni, bu qədər maliyyə ayrılırsa, bu qədər hər tərəfdən milli komandada mən maliyyə ayrılmasını dövlətdən yəni, bunu nəzərdə tuturam. Amma federasiya milli komanda necə formalaşdırır, orada nə proseslər gedir? Yəqin ki, problem də bundan ibarət ki, hələ ki, biz inkişafdan şahid olmuruq. Mən Debiazin işini hələ ki, o qədər də yüksək qiymətləndirməlisim. Mundialdan danışdıq, Manchester United-dən danışdıq və Manchester United-in rəqiblərindən biri də bizim Qarabağ futbol klubumuz ola bilərdi. Çox az qalmışdı əslində. Nəyə görə yenə qrupdan çıxa bilmədik? Problem nədədir? Əslində Qarabağın qrupdan çıxmamağı çox absurd alındı. Çünki artıq sanki ancaq Qarabağ elə edə bilərdi ki, özü qrupdan çıxmasın. Nantla görüşdə yenə də nə qədər şablon səsləsə də o uşaq səhvindən buraxdığımız top yenə Şahruddinin adını çəkəcəm artıq. Şahruddin özə də neçə dəfə bunu demişəm. Çox əla qapçıdır. Mən çox bəyənirəm. Şahruddin Azərbaycan tarixinin ən güclü qapçılarından biridir və bunu heç yerdə mən deməmişəm. Öz doğma fakültəmizin YouTube kanalında bu fikri səsləsə də Şahruddin çox çətinliklə böyüyüb. Yəni o uşaqlar evində böyüyüb, valideynləri olsa da imkansızlığa görə ailə şəraitində böyüyə bilməyib, uşaq evində böyüyüb, Dağıstanda daha sonra çətinliklə Qusara gəlib, belə deyim də, Qusarın o palçıqlı stadionunda, şəraitsizlikdə futbolda biraz özünə gəlməyə çalışıb, inkişaf etməyə çalışıb. Yəni, çox çətin bir yollardan keçib, Şahruddini ümumiyyətlə alqışlamaq lazımdır bugün gəlib bura çıxdığına görə. Sadəcə olaraq bir ani, mən hər zaman onu bildirəm ki, onda psixoloji bir məqam olur ki, sanki 2 saniyəlik nəsə düşüncəsində doğru qərar verə bilmir ki, belə səhvlər olur. Yəni Çempionlar Liqasının qrupuna çıxmaq üçün əlbəttə ki, artıq neçənci dəfədir. Yəni belə bir fikir formalaşıb ki, Qarabağın Avrokuboklardakı yolunu Şahruddin müəyyən edir. Hansı çempionatda oynamaq istəyirsə, Şahruddin də buna belə zarafat çıxarıb buna qeyd edirlər. Amma yəni bu o demək deyil ki, biz bütün günahı onun üstünə atmalıyıq. Şahruddin elə qurtarışları olub, belə məqamları olub ki, olmasa Qarabağ bəlkə heç ümumiyyətlə konfrans liqasında da olmayacaqdır. Bəlkə də komandanı ora qədər Şahruddin daxil. Sözsüz ki, yəni Şahruddin də əməyi çox olub. Ümumiyyətlə Qarabağ komandası mən düşünürəm ki, yarandığı, daha doğrusu 2009-cu ildən, yəni Rusiya Mövqü keçəndən sonra Qarabağda artıq bu ilərləyiş başladı. Ən güclü kollektivi məhz bu ildir. Yəni Qarabağın ötən illərdə qrup mərhələsində mübarizə apardığı nəzərə alsaq, neynəsə də, yəni mən düşünürəm ki, bu komanda ən güclü Qarabağda. Çünki Qurban Qurbanov əsas məqamı, Azərbaycan futbolunun ən axsayan məqamı fiziki cəhətdən komandalərə hazırlaşdıra bilib ki, Qarabağ 90 dəqiqə pressing edir, 90 dəqiqə eyni tempdə mübarizə apar. Bu da Azərbaycan çempionatı kimi o qədər də yüksək səviyyəsi olmayan bir çempionatda mübarizə aparan kollektiv üçün, bir komanda üçün fenomenal nəticədir. Yəni, Avropanın ən güclü klublarına qarşı, ən güclü ölkələrinin klublarına qarşı mübarizə apardı. Freiburg Almaniyada ilk 5-likdədir, yəni bir lider də olmuşdu hətta. Nantes Fransanı təmsil edir. Olympiakos haqqında danışmağa dəyməz 47 qat Yunanistan çempionudur. Əlbəttə ki, bax bu komandalara qarşı qrupda Qarabağ elə bir vəziyyət yaradıb ki, indi Ziya məndən soruşur ki, Qarabağ niyə qrupdan çıxmadı? Yəni Qarabağ o qədər güclü vəziyyətə gəlib çıxıb ki, biz artıq bunu
bir qədər uğursuzluq kimi dəyərləndirdik. Mən şəxsən bu fikirlər razı deyiləm ki, Qarabağın konferans liqasında mübarizə aparması yaxşı oldu. Mən istəyərdim ki, Avroliqada mübarizəsini davam etdirsin. Qoy playoffda hansısa gürcü komanda ilə oynayıb, lap məğlub olsunlar, amma ən azından bu daha böyük təcrübə ola bilərdi. Məsələn, Avropada Ajax rəqib ola bilərdi. Təsəvvür edin ki, Amsterdam Johan Cruyff Arena adlanır artıq Ajax'ın stadionu. O arenada Qarabağla o atmosferdə möhtəşəm görüş. Bu çox yaxşı olardı klubun təmrinatı baxımından. Alınmadı, amma yenə də konferans liqasında mən düşünürəm ki, Qarabağ mümkün qədər irəli getməyə bacaracaq. Mən bilirəm ki, qış fasiləsində müəyyən transferlər də olacaq. Bir sezini gətirmək istəyirlər. Sizə konferanslar liqasında Qarabağ hətta kubok gətirə bilərmi? Bu haqda danışmaq bir qədər düzgün olmaz, kubok gətirmək məsələsi. Çünki orada da normal klublar mübarizə aparırlar və belə Gent Belçikanın özüdür. İki rəqibi bəli, Gent. Yəni Gent'in keçəcəyi gücləri Qarabağ. Vəziyyət elədir ki, yəni Qarabağ Olympiakosu səfərdə 3-0 məğlub edən bir komandadır. Bu Nantı 3-0 məğlub edən komandadır. Gent'e artıq bir siqnal gəlir ki, bu asan rəqib deyil və daha da çəkinməyə başlayırlar. Arzuluyuruq ki, mümkün qədər irəli geçsin. Yəni, amma mən Gent'i keçəcəyinə inanıram. Baxaq görək ondan sonra kim düşəcək. Tural bəy, bizim belə bir rubrikamız var, 90 plus rubrikası. Sizin yadınızda qalan hər hansı bir qol, hansını misal göstərə bilərsiniz ki, 90 plusunuzu dəqiqələrdə vurulsun və böyük önəm daşısın? Hansı qol yadınızdadır? Özür çoxdur elə bir qollar. Çoxdur elə qollar. Məsələn, mən Ole Gunnar Solskjaer'in 1999-2000 mövsüm, yox 98-1999 mövsümündə United Bavaria finalında, yəni Bavariyanın bütün oyunu öndə olduğu bir məqamda Sheringham və Solskjaer meydana çıxdı və United kibir hesabı ilə qələbə qazanmışdı. Həmin qolları əlbəttə ki, mən xüsusilə qeyd etmək istəyirəm və 2008-ci il Avropa Çempionatında Türkiyənin etdiyi xarüqələr, o comebacklər, xüsusilə də Xorvatiya ilə görüşdə, yəni əlavə olunmuş vaxtda 119-da top buraxasan və 120-də yenidən qol vura bilərsən, yəni bunlar ən çox xatırımdadır, amma şərhimdə çox olub, yəni o qədər olub ki, sayı hesabı yoxdur. Düşünürəm ki, verilişin vaxtı çatmaz bu qədər axışsa. 2021-ci ildə Liverpool-West Bromwich oyunu xatırlayırsınız, yəni baxmışsınızsa. Orada Alisson Becker gəlir, deməli, Alexander Arnoldun küydən zərbə ötürməsini başla qola çevirir. Həmin qoldan sonra da yəni Liverpoolun əslində şansları qalmamış demək olar o dəqiqə qədər Çempionlar Liqasına yüksəlməyə. Çünki Premier Liqada vəziyyət xallar o qədər ürəkaçan deyildi. Yəni bu qoldan sonra, Alisson Becker'in bu qoldan sonra Liverpool, deyərdim ki, Çempionlar Liqasının olan vəsiqəsini təmin elədi yəni. Belə nümunələr çox olub. Yəni mən Sinan Bolatın qolunda xatırlayıram. Standart Liejdə durarkən Çempionlar Liqasında başla fərqlənmişdi Türkiyəli qolkiper. Yəni belə bu sadəcə düşünürəm ki, bəxt əlaqədardır. Qapçılar cərimə meydançasına gələr oyunun sonunda top onların önünə düşsə, hə, gol ola bilər. Bu qeyd edilir ki, Premier Liqa tarixində ilk gol idi Alisson'un qolu, xatırlayıram. Bu günlük bu qədər Tural bəy. Dəvətimizi qəbul etdiyiniz üçün bir daha təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, bizi qırmadınız. Mən təşəkkür edirəm, çox sağ olun. İstərdim axırda bir qədər sizə uğurlar da arzulayım. Çünki yenə deyirəm, bu doğma fakültədi bizə və Bakı Dövlət Universitetində belə bir kanalın yayımlanması, belə gözəl studiyada belə verilişlərin təşkil olması təcrübə baxımından da çox önəmlidir və tək mən deyiləm, mənimlə birlikdə çalışan, bizimlə eyni vaxtda tələbə həyatı yaşayan, hazırda bu sahədə fəaliyyət göstərən hər kəs düşünürəm ki, tələbələrin, ümumiyyətlə universitetin bu təklifini dərhal qəbul edib, yəni onların yanında olmalıdır, dəstək olmalıdır. Nə zaman nə lazım olsa da hər zaman hazırıq, sizə də uğurlar arzu edirəm. Bəli, elə sizin kimi simalar biz tələbələrə də böyük stimul verir ki, bu cür layihələrə həyat keçirə bilərik. Təşəkkür edirəm, çox sağ olun. Siz sağ olun. Belə, bugünlük bu qədər əziz izləyicilər. Futbolda olan ən aktual, ən maraqlı hadisələrdən xəbərdar olmaq üçün bizi izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə.